Prezident İlham Əliyevin regionların sosial-iqtisadi inkişafına, abadlıq quruculuq işlərinin aparılmasına göstərdiyi diqqət və qayğının nəticəsi olaraq Sumqayıtda infrastruktur və sosial layihələr uğurla həyata keçirilir. Hazırda Sumqayıt şəhəri yeni inkişaf mərhələsini yaşayır. Şəhərdə yol nəqliyyat infrastrukturunun da inkişafı diqqət mərkəzində saxlanılır. Uzunluğu 3 km 300 metr olan Heydər Əliyev prospektində yenidən qurma işləri aparılır. Sumqayıt şəhər icra hakimiyyəti başçısı Zakir Fərəcovun tapşırıq və tövsiyələri əsasında sözü gedən yol qısa müddət ərzində abadlaşdırılaraq sakinlərin istifadəsinə veriləcək. Layihə çərçivəsində yolun köhnə asfalt beton örtüyünün üst qatı frezlənərək kənara daşınıb. Hazırda isə ümumilikdə yola 2 qat olmaqla 7 sm qalınlığında asfalt örtüyü döşənir. Prezident İlham Əliyevin rəhbərliyi ilə bütün sahələrdə yanaşı, nəqliyyat yol kompleksində, eləcə də yol təsərrüfatında sistemli və davamlı tədbirlərin həyata keçirilməsi səciyyəvi xarakter alıb. Dövlətimizin başçısının sərəncamları ilə ayrılan vəsaitlər nəqliyyat yol infrastrukturunun dinamik inkişafına yol açıb. Sumqayıt şəhərində də yol infrastrukturunun inkişafı istiqamətində həyata keçirilən məqsəd yönlü və sistemli tədbirlərin nəticəsi olaraq avtomobil yollarının tikintisi, yenidən qurulması, təmir üzrə işlərin həcmi artıb. Gülü Əli Quliyeva, Elbrus İsmailov, Dünya TV.